Xırdalan şəhərində Heydər Əliyev prospektinin tam kənarında qanuni 2 otaqdan ibarət 97 kvadrat metrlik super mənzil təqdim edirəm sizlərə. Mənzilimizin sənədi kupçadır. Kupça hazır əldədir. Dövlət ipotekasına tam yararlıdır. Yel çəkən mənzildir, ən böyük üstünlüyü ondan ibarətdir. Yəni qanuni 2 otaq yel çəkən super bir proyekti var mənzilimizin. Təqdimata başladıq qonaq otağından. Təqdimatda gördüyümüz əşyalar hər biri mənzildə qalacaq. Bina 16 mərtəbədən ibarətdir. Mənzil yerləşir 4-cü mərtəbədə. Binanın 2 ədəd sürətli lifti var. 24 saat fasiləsiz işlək vəziyyətdə. Bütün kommunallar fasiləsiz olaraq verilir. Çox gözəl, geniş bir eyvan hissəsi var. Baxın, görürsünüz, belə bir gözəl genişlikdə eyvanımız var. Yəni istəyə görə eyvanı cam balkondan bağlamaq mümkündür. Prospekt yolun tam kənarında Avpark yaşayış kompleksinin yaxınlığında yerləşir mənzilimiz. Ətraflı məlumat almaq üçün 050 521 41 88 nömrəsi ilə əlaqə saxlayıb bütün məlumatları ala bilərsiniz. Keçək digər hissələrə. Hissədə yerləşir mənzilimizin əsas giriş qapısı. Giriş qapıdan daxil olarkən bizi qarşılayır çox gözəl, geniş bir dəhliz. Qeyd etdiyim kimi 97 kvadrat tam qanuni 2 otaq. Super bir proyekt. Sanuzellər ayrı-ayrılıqdadır. Bu hissədə yerləşir sanuzelimiz. Sağdan birinci qapı mətbəxdir. Sonda sizə mətbəx təqdim edəcəm. Qonaq otağını təqdim etmişəm. Bu hissədə hamam otağımızdır. İşıq olmadığı üçün üzrlü sayın, hamam otağının lampaları yanıb, amma çox gözəl geniş hamam otağımız var. Bu hissədə isə yerləşir yataq otağı. Gördüyümüz şəkildə çox gözəl, geniş və video təqdimatda qeyd etdiyim kimi gördüyümüz bütün əşyalar hər biri qalır. Avpark yaşayış kompleksi yaxınlığında Xırdalan şəhərində yerləşir. Mənzilimiz kupçalıdır, kupça hazır əldədir. İpotekaya tam yararlı mənzildir. Və sonda sizə təqdim edəcəm mənzilimizin mətbəx hissəsini. Bu hissədə yerləşir mətbəximiz. Bu hissədə yerləşir mənzilimizin mətbəx hissəsi. Çox gözəl genişlikdə mətbəximiz var. Mətbəx mebeli ilə təchiz olunub. Qeyd etdiyim kimi əşyalar hər biri qalır. Mətbəxdən də eyvana çıxışımız var. Yerləşmə yerini bir daha qeyd edirəm. Xırdalan şəhəri, Avpark yaşayış kompleksinin yaxınlığı, prospekt yolun kənarı. 97 kvadrat kupçalı, əla, təmirli mənzil təqdim etdim sizlər üçün. Ətraflı məlumat almaq üçün YouTube kanalımıza abunə olursunuz. Bizi Instagram və TikTok'dan izləyirsiniz. Satışda olunan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz.